Geceniz hayır, değerli izleyicilerimiz. Geceniz hayır, her zaman bizimle olan abonecilerimiz ve dünyanın dört bir yanına seferenmiş yalnız çörek pul için. Ama artık bu mafyanın da elinden, koronavirüs mafyasının elinden hiç nail olmayan soydaşlarımız. Ve bugün tesisler olsun kendi soydaşlarımız. Artık vatana dönmeye bile muhtaçlar. Biz evvelki röportajlarımızda da bildirmiştik ki bu dünyayı bölüştürme siyaseti, dünyanın yeniden bölgüsü, bütün bunların her biri mafya kanunu. Yani ümumiyyətlə dünya bir tövrüsü bir küre şeklinde olsa da bu kürenin de öz mafyası, yani bunu idare edici bir kuvveti var. Ve bu cür rejimlerse halkına güvenmeyen, devletine güvenmeyen, halk ile temasta olmayan rejimlerse her zaman olduğu gibi bu mafyaların kurbanına çevrilirler. Bakın değerli dostlar, bu ister Avrupa şurasında ne bileyim çürü mafyası artık özleri mecbur oldular açmaya. Ondan sonra artık ne kadar acı olsa da ne kadar bizim için utanç verici bir haber olsa da kadın mafyası ve bunun başında Semer Seyit dururdu. Ve tesadüfler olsun ki bunun da yüzler açıldı. Bütün olsun da biabır olunmuş bir şekil daha da geniş spektrumda ışıklandırıldı. İndi ise artık koronavirüs mafyasının bize verdiği tövsiyeler artık memleketi şahsen neyin ki memleket, hatta dünyanın bile öz ağuşuna alarak onu silkelemekte devam ediyor. Ve bizim kimi rejimlerse ülkede demokratik bir rejim kurmak əvəzinə, ülkede demokratik bir gündemi değişme əvəzinə, bu koronavirüslerden ne bileyim falan virüs buradan geldi, falan virüs buradan gitti diyerek ülke ictimaiyyatını aldatmakta devam ediyor. Mən deməzdim davam edir. Çünki bunlar elə əvvəldən davamlı şəkildə bunu edirdilər. Bu da həmin dünyanın, yəni bu gün semdayı dediyimiz, dünyaya demokratiya bəxş edən, nə bilim, dünyaya bu baxışları ixrac edən bir dövlətin oyunda olması təbii ki, bizi çaşdırmaya bilməz. Her zaman qeyd etdiyimiz kimi bu gün sen daylara güvenip belə rahat oturmak qeyri-mümkün. Her bir hakimiyet o zaman güclü olur ki o hakimiyetin arkasında kalktı. Her bir hakimiyet o zaman sözü geçerler olur ki onun arkasında onu təyin edən, onu seçen millet dayanır. Ama bakın değerli dostlar, pulu Xəzər kimi paylayırlar. Ama özümüze gelende hiç ne yok. Her şey tükenir. Ve bugün evde kal. Ve biz de bu evde kal çağrışına her zaman destek olmuşuz. Çünkü bu milletin bundan başka çaresi yok. Bu milletin neyse güvenecek kadar imkanı yok. Eğer bir dişi ağrıyanda en adi bir jek müdürü ölkədən başını götürüp başka bir ölkədən müalicə etdirirsə, bu ölkənin səhiyyəsindən danışmağa yani artık lüzum yoktur. Necə olur? Ölkədə her şey qaydasında olur, ama Səhiyyə Nazirliyi bizim ölkədə müalicə almır. Yani bakın, təzadlara bakın. Ve neyin ki Səhiyyə Nazirimiz? İstənilən bir, yani o sayılmayacak bir xəstəxananın baş həkimi belə dişini çektirmeye bizim hekimlere itibar edilmiş. Ve biz de bu sahiye güvenip, belə deyək, özümüzü bu sahiyenin karşısına atmakla neye, hansı nəticələri getirip çıxaracağını bəri başdan hesabladığımız için biz de evde kal kampaniyasına koşulmuşuz. Çünkü bunun başka yolu yok. Sahiye güvenmektense evde kalıp ölmek daha mesela. Ve biz de bu
sarhoşa koşularak evde kalla evde ölür birleştirip ümmü bir raya gelip yani evde otur onsuz da bela dolusu ölürsen bela dolusu ölürsen. Raiyet içinde farkı var aldırmayın. Ve bütün bunların cemi ise değerli. O monitörde gördüğünüz profesörün dediği fikirlerle bütün bu propaganda alt üst oldu. Çaydan artık aparılan bu tebrikat, ay ne bileyim virüs buradan geldi, ay kapını pencereye bağlayın, ay ne bileyim elcek, biri dedi elcek giyin, biri dedi elceğe ihtiyacı yoktu, o birisi dedi yok maska takın. Aslında hiç maskalar da yoktu, ne de elcekler yoktu. Sonra dediler yok bunu Ümdünya Səhiyyə Təşkilatı ümumiyyətlə qadağan edir, buna ihtiyacı yoxdur. Biri dedi spirt, əlimizi daim spirtlə yuyun. Sonra o birisi çıxdı dedi, yox her şey bu spirtin daha vahişdir. Bu spirtin mənfi keyfiyyətləri daha çoxdur. Deyə deyə, baxın dəyərli izləyicilər, bizlər gəlib hara çıxdı. Və bu dəyərli professorumuz isə bütün bu propagandanı darmadağın edir. Və məni də sizlerle görüşe çıkarmaya vaadar eden sebep bu profesörün fikirlerini sizlerle bölüşmemdir. Yakin ki bu fikirlerden sonra dünyanın idare edici kuvvetsi olan mafyanın olduğuna tamamen olamaz. Ona göre yok ki emin değiliz. Eminiz. Ama bir daha sizlere deyirəm. Bugün bizler bu cürova çevrilmemek için bu cirovun elinde kul olmamak için bizler kucaktan düşerek halkın yanında olmaya kadir olan bir hakimiyet kurmak lazım olduğunu düşünmeliyim. Doğrudur, gecdi. Ama ne etmeye olur? Yolun yarısından onsuz da geçmişiz. Hiç olmazsa sonuna çatmadan geri kayıtmak da bir mertliği. Elə biz de bu müraciəti sizlerle bölüşerek yəqin ki sizlerden ayrılacak ve müraciəti dinleyin. Herhalde burada seslenen fikirler her birimiz için yani məqbul olunabilecek fikirlerdir ve yəqin ki bizim evvelki reportajımızı izleyenler herkes bizim elə bu yöndə apardığımız reportajlardan dinleyiblerse eğer bu fikirlere birçok dokunmuş. Şimdi ise hürmetli profesörümüz tip bilimleri doktoru profesör sesiniz ve aynı zamanda reportajı yani müracaatının olduğu için sizlere təqdim edeceğiz. COVID 19 virusu 19. 2019-cu ildə başlayıb. Bu koronavirusun bir mutant növüdür və artıq bir mənalı sübut olunur ki, bu insanlar tərəfindən hazırlanmış, sintez olunmuşdur, yəni təkamül prosesində yaranmayıb. Çünki koronaviruslar bu elmə çoxdan məlumdur. Hətta 20-ci əsrin əvvəllərində bu var idi və bir sıra orta məktəb kitablarında da bu təsvir olunubdur. Bu mutant, bu geniş yayılma funksiyaları var. Və bir grup insanlarda hansı ki xronik xəstəliklər var, onlarda ağır patoloji törədirlər. Amma mən bizlərin bir şey demək istəyirəm ki, bu virusun yaranmasında hansı dövlət udursa, deməli o dövlət də bunu yaradıb və bu bir siyasi müharibədir, bu bir iqtisadi müharibədir, bu bir sosial müharibədir və bu bir pis fikirli, bəd fikirli olan bir grup dövlətlərin və bəlkə də bir grup mafyo strukturların yarattığı bir şeydi. Və mən istəməzdim ki, Azərbaycan bu politikanın, bu propagandanın qurbanına çevrilsin. Bir sıra ölkələr bu koronavirus pandemiyasına o qədər də ciddi yanaşmırlar. Daha çox nüfuzlu bir ölkələr, məsəl üçün, ən yaxşı mən onu misal çəkə bilərəm, Yaponiya kimi, İngiltərə kimi. Hətta Almaniyanın özü də o qədər də ciddi yanaşmır bu məsələlərə. Hollandiya, Belçika, ilkin növbələrdə Amerika Birləşmiş Ştatlarının bir sıra ştatları onu o qədər də ciddi qəbul edəmirlər. Lakin bunu çox ciddi qəbul edən ölkələr
Bunun qurbanına çevrilir və bu siyasət onların iqtisadiyyatını, onların siyasətini, onların sosial durumunu çox ciddi zərbələr altında qoyur. Onu demək istəyirəm ki, mən statistika aparmışam, istər Fransanın, istər İtaliyanın, istər Amerika Birləşmiş Ştatlarının və istər Rusiyanın bir sıra statistik göstəricilərini öyrənmişəm. Və xaricdə olan həmkarlarımla apardığım söhbətlərdə də mən belə bir qərar çıxartdım ki, COVID-19'dan ölənlərin sayı heç də çox deyil, bu şişirdilmiş bir anlayışdır. Məsələn, İtaliyada statistikaya baxanda keçən il elə bir gündə 650-700 adam ölürdü. Bu gündə təxminən o qədər adam ölür. Yəni, burada başqa xəstəliklərdən ölən insanları koronavirus pandemiyası ilə ölmüş kimi qələmə verirlər. Bəs yaxşı, digər kateqoriya insanlar onlara getdi. Yəni, bu onu göstərir ki, bu iş daha çox siyasiləşib və bu siyasətdə də udan Çindir. Çünki Çin bu koronavirus məsələsində həm öz iqtisadiyyatını çox güclü inkişaf elətdirdi, həm siyasi bir dirjaviya, bir imperativ bir dövlətə çevrildi və bugün öz mallarını Avropa ölkələrinə, digər ölkələrə, Amerikaya satır və küllü miqdarda pul qazanır. Və ona görə də biz bu siyasətin qurbanına çevirməməliyik. Azərbaycanda epidemioloji durum çox yaxşıdır. Azərbaycanda koronavirus epidemiyası yoxdur, bunu bir mənanı dərk etmək lazımdır. Dünyada pandemiya elan olunub, bunun elan olunması da hələ bir bağca şübhəlidir. Epidemiyanın başlaması üçün hər bir ölkədə insanların 5% bu virusa yoluxmalıdır. 10 milyonluq əhalisi olan bir Azərbaycanın əhalisinin 5% 500 min eləyir. Azərbaycanda isə test üsulu ilə cəmsi 1000 nəfərdə bu koronavirus testi müsbət çıxır. Yəni, bu hələ epidemiya olması üçün bu 500 dəfə artmalı idi ki, biz epidemiya elan edək. Və bu epidemiya uyğun olaraq biz epidemioloji rejimi qurmalı deyilik. Axı, epidemiya yoxdur Azərbaycanda. Yəni, sporadik halda bir neçə yerlərdə bu xəstəliklər varsa, o deməkdir ki, həddindən artıq ciddi rejim, məsələn, qırmızı xətt üzrə ciddi rejim, fövqəladə vəziyyət ilə demək, bu düzgün deyil. Alimlər, istəyir dünya alimləri, istəyir İngiltərə, istəyir Fransa, istəyir Almanya alimləri deyir ki, insanlar koronavirus məsələsində ən çox qorxu pandemiyasından ölürlər. Koronavirus bir o qədər də ölürmür. Məsələn, bu qorxu insanların psixoloji durumuna, onların ürək damar fəaliyyətinə, onların immun sisteminə çox ciddi zərbələr vurur. Psix xəstəliklərin sayı artıb, artıq ailələrdə stres vəziyyəti yaranır. Mən sizə deyim ki, immunitet çox ciddi zədələnir. Bu immunitetin zədələnməsi koronavirusdan dəhşətli başqa bir bakteriyal və virus epidemiyasının yaranmasına səbəb ola bilər. Bu insanların beyinlərini zəhərləyir. Biz iqtisadiyyatımızda itiririk. Əkin biçinin vaxtıdır. İnsanlar bu dəqiqə əkin biçinlə məşğul olmalıdır. Sənayemiz inkişaf eləməlidir. Bizim sənayemizin altın tempi möhtərəm prezidentimizin dediyi kimi ildə 6%-dir. Biz drakon ölkəyik. Bu tempi itirməməliyik. Bu ki, neftin qiyməti düşür. Bizdə inkişaf eləyən sənayeni biraz da inkişaf elətdirməliyik. Bizim lazım olan vəsaitlərimizin, iqtisadiyyatın, kənd təsərrüfatın, sənayenin inkişafına verməliyik. Biz boş-boşuna bu pulları xərcləyə bilmərik. Biz insanları əməyə cəlb etməliyik, təhsilə cəlb etməliyik. Müasir dünyanın durumu sübut edir ki, hər şeyə elmlə qalib gəlmək olur. Müharibədə də elmlə qalib gəlirsən, mikrobiologiyada da elmlə qalib gəlirsən, səhiyyədə də elmlə qalib gəlirsən. Ona görə biz mümkün olan qədər, məsələn, Belarusiya təcrübəsindən istifadə eləmək lazımdır, İngiltərə təcrübəsindən istifadə eləmək lazımdır, Rusiya təcrübəsindən istifadə eləmək lazımdır. Biz ali təhsil müəssisələrimizi yavaş-yavaş açmalıyıq. Qoy gənclərimiz elmlə məşğul olsunlar. Bunları elmdən uzaqlaşdırmaq olmaz. Müəyyən qadağaları biz balaca yüngülləşdirməliyik. Hər gün televizyonda koronavirus olmaz belə. Biz onlara artıq kənd təsərrüfatında gedən işlərdən danışmalıyıq,
Sen hayırlı fenerlemişsin, ne danışmalıyım? Artık biz parkları yavaş yavaş açarak göstermeliyiz ki epidemioloji durum yaxşılaşır ve bu insanları pandemik stres vəziyyətindən çıxardan ve mənə elə gəlir ki, bu çok güzel olan. İkinci məsələ, testlerden danışaq. Bu testler heç də dəqiq testler deyil ve artık çok sayılı faktlar var. Dünyanın bir sıra ölkələrində çok sayılı faktlar var. Bu faktlar göstərir ki, testler heç də həmişə düzgün diagnoz koymalar. Bu test üsulunda bu gözlənilir, bu qəbul olunur. Çünkü testleri müsbət çıxan insanlar, hansı ki 2 həftəlik, 3 həftəlik yolları izolyasiya edirlər ve bu onların hayatında da heç də işsiz keçmir. Onların immun sisteminə də çok ciddi zərbələr vurur. Sonra onlarda PCR analizi verəndə, zərəcə var reaksiya üsuluyla yoxlayəndə, məlum olur ki, heç bunlarda koronavirus infeksiyası yoxdur. İkinci bir məsələ, olmayanlarda PCR'da çıxır. Yəni, azı testdə ki, göstərir, yoxdur, amma faktik olaraq bu var. Bu, ikinci bir məsələ. Nəhayət son məsələ. Son məsələ odur ki, bir dəfəlik sübut olunub ki, koronavirus infeksiyası testlərdə müsbət göstərən insanlarda 100 nəfərdən biri ölür və bunların 95% simptomsuz keçirdir. Olan insanlar kimdir? Olan insanlar hazır, yəni bu ölümün hastanasında olan insanlardır faktik olaraq. Yəni bugün koronavirus var, koronavirus yoxdur. Bunlar olsun da bu insanların bu sanitar təmizləmə, bu təbiətin süni sanitar təmizləmə prosesidir. Yəni biri infarktdan öləcək, biri tromboemboliyadan öləcək, o birisi şəkərdən öləcək, o birisi məsəl üçün böyrək çatmazlığından öləcək, birisi hormonal asıllıqlı poliartritdən öləcək. Yəni bu qrup insanların bir dənə test çıxmaqla ayırd eləmək olmaz ki, güya burada koronavirus günahkar idi. Yəni bugün dünyanın alimləri artıq protest edirlər. Azərbaycan alimləri də yığışmalıdır. Haradadır bizim o görkəmli epidemiologlarımız? Haradadır o bizim görkəmli? Halkının karşısında niyə çıxış eləmirlər? Niyə onlar apardığı elmi tədqiqatları ilə bizi tanış eləmirlər? Belki onlar ümumiyyətlə heç bir elmi tədqiqat apardılar. Belki mühtərəm prezidentimizin dediyi kimi, belki onları doğrudan da gənclərlə əvəz eləmək, enerjili, xaricdə təhsil görmüş, özlə də çağırmışmış gənc alimlərlə əvəz eləmək lazımdır ki, bizim məhsuldarlığımız alsın. Bu mənada, gəlin yığışalım hamımız bir yerdə, xarici həmkarlarımızla bir yerdə, yəni onlar bu dəqiqə xarici alimlər artıq üsyan edirlər buna qarşı. Və belə bir məntiqi qərar çıxardaq, insanlarımızı qorxuzmayaq, insanlarımıza həmişə yaxşı müjdə verək və onlara deyək ki, qorxmayın, qoy onlar da özlərində bir rahatlıq əldə eləsinlər və bu mafiyanın, bu panikanın qurbanına çevrilməyək. Azərbaycan yeni bir dövlətdir. Bu dövləti yaradan ulu öndər Heydər Əliyevdir. Bu dövlət inkişaf eləyir və get-gedə inkişaf eləməlidir. Əldə etdiyimiz nailiyyətləri bir əfsaniyə qurban verməməliyik. Biz ağıllı hərəkət eləməliyik. Gəlin, oturaq, düşünək, qərar çıxardaq, insanları qorxu pandemiyasından qutaraq. Mən yenə deyirəm, mən Profesor Mübariz Əliyev, xalqıma müraciət edirəm, qorxmayın. Bugün Azərbaycanda hökumətlə xalq bir vəhdət təşkil edir və birləşir. Biz mənələ gəldik ki, koronavirusdan çox bu qorxu pandemiyasına qalib gəlməliyik. Biz bütün diqqətimizi, bütün vəsaitimizi, iqtisadiyyatımızın və sosial durumumuzun yaxşılaşmasına sərf etməliyik. Yəqin ki, artıq şərhə ehtiyac yoxdur, dəyərli izləyicilər. Hər şeyin ortada olduğunu siz də görürsünüz. Və mənim üçün ən o əsas məsələ isə, yəni bu ziyalımızın xalq etdiyi müraciətlə bağlı oldu. Və orada özü də səsləndirdi, hamı bizim o elm adamlarımız, hamı bizim elm araşdırmalarla məşğul olan biologlarımız və ya digər sahənin insanları. Baxın, dəyərli dostlar, çox təəssüflər olsun ki, həmin o ziyanlıları biz bugün də görə bilmək. Bugün də olan xalqın yanında deyirik. Amma Allaha and olsun, sizi inandırıram ki,
Onlara bir parmak işaretini verilseydi ki, hürmetli zatelleri, Cenab-ı Prezident bunu deyip siz çıkın bunu təbliğ edin. Yine deyirəm, Allah'a and olsun ki, onlar birinci, ikinci, üçüncü, hatta onuncu olma uğrunda ölümüne giderdiler. Ne kadar pullar harcadılar ki, ben birinciyim ve Mehmet birincidir ve niye Mehmet birinci oldu, ben birinci olmadım. Ama bu gün ses çıkmıyor. Çünkü yukarıdan parmak işareti yok. Budur mu bizi ziya ile ışıklandıracak peyserlerine örken dolanmayan ziyanlılarımız? Ben böyle insanları ziyalandırabilirim. Ziya sözü ışık sözüdür, nurdur. Bu bakın diyorum böyle insanların yüzünde birinin nurdan eser alamet var mı? Bunlar yalnız halkı talamağa, yalnız halkın cebini soymağa, yalnız halkın kanını içmeye hesaplanmış ziyanlılarımız, tırnak arası ziyanlılarımızdır. Bunlar mı bizi bu ziyan ışığıyla geleceğe alacaklar? Ve çok garibedir. Hemen bu 5. kolon ümmetle ülkede inkişafın qabağını alacak bir bariyeriye getirip bizi çıkarıblar. Bir künce sıkıblar. Bakın değerli izleyiciler, değerli emekçiler. Bunun bir mübarizə yolu var. O da halkın birliği. Halkın birliği olmadan hiç neye nail olmayacak. Ben bunu tam emin ediyorum. Halkın birliği olmadan Qarabağ hakkında ümumiyyətlə düşünməyə dəymək, çünki o lazım gələcəyi gözləyəcək. Mən özüm də məcbur düşünürəm. Bilənlər bilir, bilməyənlər də bilsin. Mən Kəlbəcər rayonuyam. Amma bu gün baxın, hansı bir Qarabağla bağlı bir kimsə, bir 100 min adam, onun neçə olsa bir 30-40 mini həm məcburi köşkünlə Qarabağın qaytarılması uğrunda çağırış etdi. Və küçələrə çıxıb mənə Qarabağı qaytar dedi. Yəqin ki, bunu görməmişsiniz. Amma qəribədir. Bir çubuq işarəsi ilə bu gün dinməyən insanlar sabah bülbül kimi ötəcək. Mitinglərdə bizə imkan verməyəcəklər heç bir söz deyək. Çünki artıq oradan göstəriş gəlib ona görə. Və ölkə prezidenti dəfələrlə məlumatlar verir ki, ziyalarımız susmayın, ictimai nəzarəti gücləndirin. Ama görün birindən səhv çıxır mı? Bir ziyalı çıxır, istənilən bir problemi qabardır mı? Bir iki nəfəri çıxmaq şərtiyle. Var mı belə bir ziyalı? Mənə göstərə bilərsiniz mi? Allah sağlık versin. Sanki Rəşid müəllimlə kənar. Var mı belə bir ziyan? Baxın, dəyərli dostlar. Bu millət, bu xalq qurduğu dövlətin belə qanunlarını əks etməklə fəxr edir. Bəs biz hara gedəcək? Biz hardan gəlib hara gedirik? Bizi soyurlar. Aşı qoy görək nə olur. Evimizi talayırlar. Aşı qoy görək nə olur. Qarabağımızı alıblar. Aşı qoy görək nə olur. Hələ ki Qaradağımız var. Çünki orada kubik çıxır, orada pul var. Bəs Qarabağda olan pullar, bəs Qarabağda olan milyonlar, bəs Qarabağda olan bu əhali hardadır? Görürsən bu insanlar mən nə etmişəm deyə bir düşünəcəklər vaxt olacaq mı? Baxın, hər kəs məndən başlamalıdır. Parlament uğrunda seçkilərdən öncə yəqin ki, yadınızda var bir xalq hərəkatı yarandı. Allah məkanını nurla doldursun. İskəndər bəy də o hərəkatın yaradıcılarından biriydi. O hərəkatın dağılmasında birinci səbəb parlament seçkilərinə getməklə bağlı
meselenin kaldırılması oldu. Ve hemen o parlamentte yer almayan, hemen o halk arasında yaradan ve aslında ise yaranan bir harekatı dağıdan bir verirler, bu cumhurbaşkanı hakimiyetinden gidirdiler. Görün insanlar ne kadar layıklarını, ne kadar şereflerini yitirdiler. Bizim hakkımız hareket. Niye bir Saadet Partisi o seçkilerde iştirak etmeliydi ki bugün bir avır olsun? Bakın müsavatçılık her birimizin kanındadır. Ne de o zaman tutak ki Ali Hasanoğlu'lar, ne bileyim İramiz Mehdiyevler bunlara yer vermişti. Ama gördük ki alanlar. Sizi admiralızlık, yani Rüstem Rusya ifademe göre bir defa hiç bir risk eder. Ben başka bir şey demek isterdim ama tersler olsun ki Efir medeniyete buna imkan verir. İstifade edip pulladılar. Ve ayaklarından da ezip torbağa da attılar. Buydu mu sizin isteğiniz? Ve ayrıca da diğer o zamanda muhalefet olup bu iktidarın değirmanına sökenler. Sizler değildiniz mi? Tabakat yapar ve haline çeşkiye gelin diye. Ben oldum diye tenkit edilmişsiniz. Siz güya bilmediniz ki hemen MTK'lar hamısı yerinde değil. Bunları bilmediniz. Bak budur. Değerli dostlar, değerli izleyiciler. Ben vaktinizi çok almak istemiyorum çünkü sözün her gün manasında bunu paylaşmaktan maksadım. Bir, müracaatın, adi bir müracaatın paylanması olmadı. En azından bir ziyalı sözüne, bir tip biriminde öz sözünü diyen bir insanın çağrışına sizlere kulak vermenizi temin etmeye oldu. Ama sadece kulak vermekle değil, o şeylere amel etmek de gerekir. Bu ise bizim boynumuza. Değerli izleyiciler. Biz ne zaman bir olacaksak, biz ne zaman bir millet olup haklarımız uğrunda, hukuklarımız uğrunda taptanan Ermeni taprağı altında kalan torpaklarımız uğrunda bir cem mübarize yaparacaksa biz basılmayacağız. Ma fergi yok açmakta kimin olmaz. Benim için onun ümmetle fergi yok. Kim olup, kim olur, kim bundan sonra olacak. Mene halkın birliği ve bu birlik fonunda taptanmış haklarımın, taptanmış torpağımın düşmenden azat edilmesi ve ülkenin 80% 80% işgalinin 5. kalanından temizlenmesidir. Kalan o 20% biz alacağız. Onun ne alacağını siz kısa zaman kesiminde görürsünüz. Ülkenin 80% işgaldan azat olunan günü Allah'ıma and olsun ki o 20% ölüp çıkacak. Biz bunu bozarmalıyız. Hem o 5. kalanların ayarını kesmeliyiz. Ellerini kesmeliyiz. Danışan dibini kesmeliyiz. Her şeyi bir neferden gözlemek olmaz. Ve bugün devlet batısı Ali Hasanov'un şeriki olan daha bir şerefsiz işten çıkarttı. Mətbuata ayrılan pulu bunlar hamısı şerif yedirdiler. Doğrudur, mən heç nə almamışam, nə alıram, nə bundan sonra da almayacağım. Bir şerif yedirdiler. Yatızda var. Falan gazete falan milyonlar, falan gazete falan milyonlar. Ve sonra da malum oldu ki, hemen o gazetelerin elə 60-70% Ali Hasanov'una Yugar adlı şerefsizin tabiriyinde olan insanlar, olan mafyasına hizmet eden gazeteler. Budur. Budur değerli izleyicilerimiz bizim sonunu görebilmediğimiz. Aslında ise görerek onu gidebilmediğimiz yolun sonu. Bir olak, birce olak bu cür tatlanmış haklarımız uğrunda birken mübarizə aparaq, zəfər bizimlədir. Her zaman zamanın axırına çıkmağa çalışır.
Zaman sizin aklınıza çıkmaz. Bak, zaman sizin aklınıza çıktıktan koronavirüsler, ne bileyim, karavavirüsler her zaman sizi izleyecek. Her zaman sizi ölümle tehdit edecek. Ama tamamen olur. Ne kadar ki beşinci kalon adlandırılan bir mafyanın bürokrasisine çevrilmiş şey, bu vaziyet devam edecek. Bir daha geceniz hayırlı olsun. Her zaman olduğu gibi bize abone olun, bize destek olun. Ve biz de sizlere çalışarak ülkede mevcut olan doğru ve dürüst informasyonu verelim. Yalandan, üzerine ne bileyim artırılan rakamlarla bezenen iktisadiyat değil, real iktisadiyatı çatırır. Real siyaseti çatırır. Daha Elmar Mehmetyarov'un danışığından ne sonunu, ne akırını, ne ortasını başa düşünmeyen kimi yok. Bugün dünyada baş veren dünyanın dönüştürülmesi prosesidir. Bak, bunu biz sizlere diyoruz. Ve bu prosesten kimin nice çıkacağını ise çok kısa zamanda göreceğiz. Bir daha geceniz hayırlı kalsın. Ve karşı edecek beğendiğiniz reportajları paylaşımında ve bize abone olmakta bize yardım edin.